Hər bir normal vətəndaşın eləyə biləcəyi, yəni vəzifə borcudur. Ki, ya mən də özümə borc bilərəkdən bunu etdim. O gündən məsələn danışardınız da gəldiniz. Neyə elə reaksiya verdiniz? Nə iş istəyirsiniz? Yəni, mən sosial şəbəkələrdə orada piket olacağını eşitmişdim, bilirdim də, məlumatım var idi. Və orada öz etirazımı bildirməkdən ötürü ora getdim. Orada, yəni, getdim ora, Milli Şuraya daha yaxın olmaq istəyirdim ki, yəni onlara dəstəyimi bildirəm. Çünki bizi orada polislər darmadağın elədilər. Yəni orada topa topa küçələrə sıxışdırırdılar əhalini. Aha ki, orada seyrəklik yaratsınlar ki, yəni də indi bilməm nə məqsədlə. Ona görə mən oradan sözün açığı biraz taktika işlətdim, sıyrıldım oradan getdim o tərəfə. Orada gördüm ki, daha doğrusu səsə getdim ora. Orada gördüm ki, azadlıq qışqırırlar da, şüarlar səslənir. Və getdim ora. Orada da elə gördüm ki, bu adını da çəkmək istəmirəm. Məlum şəxs. O başladı şüarlar səsləndirirdi ki, İlham, İlhama dəstək, ola belə elə. Ona görə mən də öz yəni etirazımı bildirdim ki, nəyə görə mən bu ölkənin vətəndaşıyam, mən niyə əzab əziyyət içində yaşamalıyam, nə vaxta qədər səfalət içində yaşayacağıq biz. Mən də cavan adamam, ömrümüz çürüdü valla. Yəni, bilmirik xəstəliyimizlə mübarizə aparaq, bilmirik aclıqla mübarizə aparaq. İndi bəzi ağzı göyçəklər görürəm, şəhərdə yazırlar ki, sənə heç evində uşağı ac qalanı oxşamırsa, yəqin özün yiyirsən yeməkləri, ki, uşaqları deyirsən. Amma mən onların nəzərinə çatdırmaq istəyirəm ki, əgər bir balaca zərrə qədər savadları varsa, gedib soruşsunlar həkimdən ki, insan depressiyadan, stresdən necə kökəlir? Yəni, mənim yeməklə heç bir əlaqəsi yoxdur bu kökəlməyimin. Ona görə onların nəzərinə çatdırıram ki, danışanda biraz yəni düşüncəli danışsınlar. Orada da ki, belə yəni getdim, gördüm orada əsəbləşdim sözün açığı ki, yəni bu müdafiə eləyirsən, heç olmasa yəni bu cəmaatın, əhalinin də vəziyyətini də görün də. Bu nə vəziyyətdə yaşayır, elə şərt məndən getmir söhbət. Mən ora tək özümdən ötürü getməmişdim. Özüm də düzdür, sıxıntılar içindəyim, problemlər içindəyim, amma mən tək özüm bundan başqa mənim nə qədər əzab əziyyət çəkən insanlar gözümün qabağındadır. Çünki mən 4-5 il bundan öncə Sədərəyədə işləyirdim, cəmiyyət içində olurdum daima. Əhalinin sıxıntısı, problemləri, ondan sonra sosial problemlər hamısı gözümün önündə idi. Nə görürdünüz, necə yaşayırdınız? Nə görəcəm, heç nə. Orada elə ancaq mənim ünsiyyətim olurdu. Məsəl üçün, ən aşağı təbəqə işi görən insanlarla ki, hansısa ki, xadimələr, onların da ki, işi ən çətin, əziyyətli işlərdir. Maaş, məvacib az, əziyyəti çox. Yəni, hamı necə, sıxıntılarla. Ona görə, yəni, bizim bu ölkədə ya belə olmamalıdır. Mən də istəyirəm ki, hüquqlarımız bərpa olunsun, biz də normal yaşayaq. Dediniz Sədərəkdə xadimə işləmişsiniz. Bəli. Yəni, indi hal-hazırda xahiş edirəm, ailəniz barədə qısaca danışırsınız. Yəni, harada Aha. yaşayırsınız, ailəniz neçə nəfərdən ibarətdir? Hal-hazırda mən özüm iki uşaq anasıyam, bir də nəvəm var. Özüm səhhətimlə bağlı əlaqədar olaraq 2-3 il bundan öncə işdən çıxmışam. Yəni, işləyə bilmədim də, son dərəcə ağrılarım olurdu, işləyə bilmədim. Amma heç vaxtı da müalicə götürə bilmirəm. Getmək istəyirəm, imkansızlıqdan, çarəsizlikdən qalıram. Elə ağrılarla yaşayırıq. Həmçinin də övladlarımda da səhhətində problem var. Heç birini də aparıb nə müalicə elətdirə bilmirəm, nə heç. Yaşadığınız ərazi necə adlanır və nə vaxtdan burada yaşayırsınız? Yəni, baxımdan da görünür ki, şəraitsizlikdir burada, yol yoxdur. Yaşadığımız ərazi Qaradağ rayonudur. Burada yani nə yolumuz yoxdur, nə kanalizasiya sistemi yoxdur. Müraciət də eləmişəm, amma nə bilim, heç bir nəticə yoxdur.
şərait də göz qabağındadır. Yəni çətinlikdir. Ya sabah bunun qarı, qışı, yollar bərbaddır, palçığın, suyun içində yaşayırıq, nəmişliyin içində. Uşaqlar revmatizmadır hamısı. Revmatizmadan əziyyət çəkirlər. Hamısı nəmişlikdən. Təhsiliniz var mı? Yox, orta təhsil. Bu sualı vermək də məqsədimiz odur ki, yəni kənardan, yəni heç də yəni təhsilsiz, savadsız təsiri bağışlamırsınız, ona görə o sualı verdim. Bilmirəm, yox, orta məktəbi demirəm, əla bitirmişəm. Heç bitirmək də demək olmaz ona 8-dən, çünki ailəmdə də, ana evimdə də, ata evimdə, yəni kasıbçılıq olduğuna görə, yəni orada da erkən nikaha, yəni erkən nikah oldu. O da elə oldu ki, uğursuz oldu erkən nikahımda. Yəni ona görə də yəni təhsilim də yarımçıq qaldı. Oxuya bilmədim. 8-ci sinifdən təhsilimdən də uzaqlaşdım. Və yəni necə deyim? Əsas ingilis dili üzrə istəyərdim. İngilis dilindən də həm də danışıqda da əvvəllər biraz sərbəst danışa bilirdim. İndi get-gedə yaddan çıxır deyə. Amma həmişə həvəsim olub ki, ingilis dili öyrənim. Belə yəni təhsildə. Oxumaq, təhsil almaq heç vaxt gedir. Yəni fürsət olsa təhsil alarsınızmı? Əlbəttə ki, o mənim arzumdur. O ingilis dili mənim arzumdur. Rus dilini sərbəst bilirəm, şükür Allaha. Amma ingilis dilində belə yarıdan, çulumu sudan çıxardıram. Yəni 8-ci sinifdən də məktəbdən çıxdım. Hə, çıxdım. İrkən necə, hə. Ona görə yarımcıq qaldı təhsil. Belə aksiyalara əvvəllər də qatılmışsınız mı? Yəni aksiyalarda iştirak eləmişsiniz ya birinci dəfə idi? Birinci aksiyam ayın, bu ilin 2019-un 19 yanvar mitingində məhsul stadionunda iştirak eləmişəm, bəli. Orada iştirak eləmişəm. Amma bir də ikinci aksiyada burada 8 oktyabr, hətta 8 oktyabrda iştirak elədim. Heç indi az çox sosial şəbəkələrdə yayılıb. Hökumət tərəfindən yəni maraqlanan olunmu, yəni sizlə bağlı sizi axtarıb. Hal-hazırda hökumət tərəfindən yox, digər tərəflərdən kimsə arayıb axtarırmı sizi? Şəraitinizlə tanış olunmu? Valla belə yəni tanımadığım nömrələrdən zənglər gəlir, xarici ölkədən də gəlir, Türkiyədən, sonra bax hardan idi, tanımadım nömrəni. Yəni zəng eləyirlər, sağ olsunlar. Yəni təbrik eləyirlər mənə. Hamısı deyirlər ki, yaxşı çıxış eləmişsiniz. Allah razı olsun hamısından. Cəmi bütün vətənpərvər övladlarımızdan. Allah hamısının canını sağ eləsin. Amma belə dövlət tərəfindən yox. Hələ ki sakitçilikdir. İnşallah da. Həmin gündə sizi oradan polislər uzaqlaşdırdı. Hara apardılar sinirdən? Polislər, onlar sözüncü mənə qaralamışdılar orada. Çünki onlar mənə əməlli başdı. 2-3 dəfə əllərindən çıxdım, qaçdım. Ondan sonra olan mən ümumiyyətlə yəni fikrim o idi ki, Milli Şuraya biraz daha yaxın olum. Hətta ora yəni istəyərdim ki, onların yəni necə deyim, dəstəyimi göstərim də onlara. Ona görə gördüm polislər gəlirlər, müdaxilə edirlər, əhalini sıxışdırırlar. Mən oradan bir cür bir tərəf sıyrıldım. Hətta arxadan polislər çağırdı. Dəfələrlə, ay xanım, ay xanım, dedim deyəm, burada dönər alım gəlirəm. Allatdım, nəsə elə qaçdım oradan. Ondan sonra ikisi üçü nəsə müdaxilə eləyə bilmədilər. Çünki orada qarışıqlıq çox idi. Bir söz, üzə bilmirdilər, özlərini də itirmişdilər. Bilmirdilər, hara qaçsınlar. Ona görə nəsə elə qismət eləymiş ki, gedim ora, məlum şəxsin cavabını verim layiqli. Satılmış dediniz orada ona. Bəli, satılmışdır da. Bəs bu əhalinin əgər bir şəxs ki, bu öz ölkəsinin Azərbaycan vətəndaşıdırsa, bu ölkənin problemləri, sosial qayğıları, onun əhalisi o əzab-əziyyət içində yaşayacaqsa, o durub nəyəsə naminə hakimiyyəti müdafiə eləyəcəksə, mənim hakimiyyətlə heç bir ədavətim yoxdur. Sadəcə olaraq, mən haqq-ədalət tələb eləyirəm. Bu ölkənin sərvəti bir sıra məmurlara məxsus deyil. Sıravi vətəndaşlar da ondan faydalanmalıdır. Sizin orada, yəni həmin adamla polemikanızda bir məsələ də ortaya çıxdı, Qarabağla bağlı. Düzdür, həmin piketdə Qarabağla bağlı çox fikirlər səsləndirdi. Yəni sizin suallarınızdan bir də 30 ildə gözləməliyik mi?
Qarabağla bağlı. Əslində 26 il deyəcəydim orada. Orada mən həyəcanlı idim. Yəni o kişi ilə biraz tutaşdığıma görə, onda həyəcan olduğuna görə, yəni mən normal şeylərdə, dəqiq məlumatlarda 26 ildir də. 26 il, yəni mən dedim ki, bu qədər, yəni deyirsən Qarabağla, İlhamla. Hə, işğalı, yəni elə 30 ilə yaxındır. Doğrudan düz demişəm onda. 30 ilə yaxındır, bəli. İlkin... Onda, o da düşür üst-üstə, evi. Yəni, onların hakimiyyəti 26 ildir. Qarabağ biraz daha... Mən yəni sırf hakimiyyət dövründən demək istədim. Sadəcə olaraq çaşdım orada. Biraz həyəcan var idi. Nə biləm, əlimə versəydilər bir qaşıqsı da var. Niyə? Nəysə, yəni mən orada hətta çox... Qarabağ məsələsinə gəldi də, mən... O deyir ki, İlhamla Qarabağ, İlhamla Qarabağ də yəni şüarları səsləndirirdi. Mən o, necə deyim sizə, yəni bu şəhidlər, gələn şəhidlər hər gün eşidirik də xəbərlərdə, sosial şəbəkələrdə görürük ki, deyirlər hansısa rayona şəhid getdi, hansısa rayona. Mənə də, məsəl üçün, bu Qarabağ məsələsi elədi ki, yəni necə deyim sizə, hamı yaralı yeridir. Düzdür, mən Qarabağda nə olmamışam, nə oranı görməmişəm. İnşallah bəlkə görmək qismət olarsa. Amma ki, yəni deməyim odur ki, Qarabağdan deyirsən İlhamla irəli, 26 ildir heç bir nəticə yoxdur. Elə danışıqlar gedir, lazım gəlsə, lazım da kimdisə gəlib çıxmır. Yəni, ona görə də mən də ona müdaxilə elədim ki, hanı Qarabağ? Hanı da Qarabağ? Deyirsən Qarabağ. Bir məşhur sözünüz də oldu, İlham ona yeni vəzifə verəcək. O biraz etikadan kənar söz idi, düzdür. Amma yəni əsəbləşdim dedim də. O elə də ona da layiq bir insan idi ki, o söz deyildi. Çünki bir söz cəmiyyətdə insanda vicdan yaxşı şeydir. Sən, necə deyim, belə... Görürsən, orada analar, bacılar, hamısı ahnalə eləyirlər, hamısı sosial problemlərindən danışırlar. Hətta mən heç o kadrları görməmişdim. Orada, yəni, biz hər yerə gedə bilmirdik. Dəhərə öz, məsəl üçün, bir istiqamət tutmuşdu orada. O qədər bizi ora-bura pərən-pərən elədilər, məsəl üçün, cəmatını, əhalini. Orada, məsəl üçün, mən gəldim evdə, baxdım kadrlara ki, görürəm ki, orada bir kişi, məsəl üçün, ağlayır övladından ötürü. Biri deyir, məsəl üçün, dolana bilmirəm, biri deyir, hər an bir problemi ilə. Sən necə yəni bunları görmürsən? Mən yəni ona görə təsir edir ki, insan bu qədər yaltaq olmaz, insan bu qədər şərəfsiz olmaz. Nəsə, bu dünyanın o dünyası da var, axirəti də var. Sən axirətini fikirləş. Sən elə bu dünyada 5-10 manat alıb, cəyinləməklə deyir ki, Allaha cavab verəcəksən, bu qədər insanların haqqına girirsən. Siz hansı? Problemlərlə gəlmişdir. Mənim də problemlər heç səhhətimlə bağlı. Xəstəyəm, malcı elətdirə bilmirəm. Uşaqlar da həmçinin, onların da səhhətində problem var. Heç birini həkimə apara bilmirəm. Sonra, nə bilim, elə dolanışıq, vəziyyət, paltar ala bilmirəm, əyin baş. Qonum qonşu kömək eləsə, sağ olsunlar indi. İşlənmiş paltar verirlər, geyindirirəm. Allah canından sağ olasın. Yəni, konkret tələbiniz nə var? Konkret tələbim odur ki, normal yaşamaq istəyirik biz də. İnsan kimi yaşamaq istəyirik. Nəsə müavinət versinlər, nə bilim, uşaq pulu versinlər. Uşaqlarımız normal qidalandıra bilmirik. Ət nədir? Mən axırıncı dəfə əti, Allaha and olsun, 6 manat 50 qəpik olanda almışam. O dəfələrlə kommentlərimdə də yazmışam. 6 manat 50 qəpik olanda ət. Gör, neçə il bundan qabaq olub ət? 6 manat 50 qəpik. Alırıq, töyüq, bud. O da ki, nə şey var, təsiri var. Xəstəlikdən başqa bir şey deyir. Hormonlar, şey vururlar sizə dərmanları. Ona görə də heç alaballı uşaqlar heç ondan da imtina eləyir, yemək istəmirlər. Nə vaxtı vaxtında yay qutarır, mermeyvə yemirlər, doyunca. Baxa-baxa qalırıq. Bu illəri biz nə... Çələ yedi, nə gilas yedi, nə qaysi, nə şaftalı, hamısı qutardı, getdi. Nə vaxtsa sosial yardım almışsınız, ya müraciət eləmişsiniz? Əvvəl almışdım. Əvvəl ardası bir 2-3 il, 4 il bundan öncə alırdım. Sonra kəsdilər onu.
vaxtı tamam oldu, kəsildi. Sonra da xəstəliyimlə mücadilə edirdim, heç ara gedə bilmədim, sənətsiz yığa bilmədim. Ona görə elə vəziyyət idim, heç tərpənə bilmirdim. Ona görə də yəni qaldı elə. Sonra da dedilər ki, sosial yardımlar kəsirlər, dayandırırlar, verməyəcəklər. Laf da həvəsdən düşdüm, heç üstünə düşmədim. Elə qaldı. Hal-hazırda heç bir yerdən gəlir yoxdur? Yox, hal-hazırda elə anamdır, pensiya alır. O da sağ olsun, kömək eləsə eləyir. O da yaşlı adamdır, xəstə. Dərmanı var, iynəsi var, özünün problemləri var. Eləyəndə eləyir, eləməyəndə. İndi böyük oğlum da əsgərlikdən təzə gəlib, hal-hazırda işsizdir. İndi arada fəhləliyizə dolanda belə gedəcək, işləyəcək. Digər övladınız isə deyəsən məktəblidir. O məktəblidir, amma elə dediyim kimi də sosial problemlərlə əlaqədar, bir də səhhətimdə olan problemlərlə əlaqədar olaraq onu da məktəbdən qaldı, gedə bilmədi. Nə əynim, başım çatdıra bilmirdim heç nə. Neçənin sınıfdan dayandırıb təhsili? Təhsilin indi hal-hazırda 6-da oxumalıdır, amma 4-cü sınıfdan dayandırıb təhsilin 2 ildir. Necə oldu, biraz ətraflı danışın da, yəni, necə oldu, saxladınız məktəbdən, özü nə reaksiya olur? Ya, öz, siz necə, açığın deyim ki, burada bizdə, yəni, nə, məsələn, qaz xətti olmadığına görə, səhərlər durursan, bunun qışı var. Qışda uşaq dona-dona, nə əyni yox, başı yox. Məsələn, süb tezdən ev üstü olar, normal qidası olar, durar uşaq yiyər, giyinər, ondan sonra durar, gedər təhsilinə. Amma yəni, həm də ki, özüm də səhhətimlə bağlı problem olduğuna görə, yəni, onun tələbatlarını ödəyə bilmirdim. Axı, yəni, qanunvericilikdən təhsil, orta təhsil icbaridir, məcbur olunmalıdır. Bilirəm, maraqlanmadılar mümkün, niyə uşaq? Niyə, maraqlandılar, yox, indi... Allah var adam başın üstündə, maraqlanırdılar, gəlirdilər, vəziyyəti görürdülər, deyirdim belə-belə. Məsəl üçün, hətta kömək də bir dəfə eləmişdilər Novruz bayramında, 2 il bundan öncə. Yəni, keçən il idi. Uşağın məktəbə getməsi üçün nə elədilər? Uşağın məktəbə getməsi üçün... Valla orada müdiriyyət dəyişdi. Bir-iki dəfə tələb elədilər ki, göndərin, göndərin. Mən də dedim, belədir vəziyyət. Sonra heç nə. Özü və sizin necə yəni qalır? Siz özünüz də 8-ci sinifdən çıxmasınız. Hmm. Özüm də heç. İngilis dili sevdası qaldı ürəyimdə. Oxumaq istəyərdim. Həmişə istəmişəm ki, kursaza da gedim. Bu yaxın yerlərdə kurslardan istəsələr, gedib orada təhsil alarsın. İstəyir. Yəni Lökbatanda, bildiyimə görə ən yaxın yer Lökbatanda, Lökbatanda kurs var. Var, hə, orada var, ödənişli bilməli, kurslar olmalıdır orada, Asimədən yanında zıbda işləmişəm. Var, istəyərdim, əlbəttə ki, istəyərdim. İnsana bir söz təhsildir, elmdir, lazımdır. Valla, gedib nə vaxta qədər süpürgəçi işləyim. Mən də istəyərəm ki, bir normal işim olsun, işləyim, ballarımı dolandırım. Bura Kuta qəsəbəsinə girdim elə, orada şey olanda, elə bir çatanlıq da qəsəbəsinə, nef kəmərləri var, kırmol, dinlən yer. Mənə xanımın yaşayış tərzi, baxın, İlhamla irəli gedirik. Hamam ayaq yolcusudur, özür istəyirəm. Yəni, baxın, vəziyyətinə yaxadır ərəli. İlhamla irəli gedirik. Adam, mən özüm xəstə adamım. Ayaqlarım ağrır, gedə bilmirəm. Marşrut baxımından dəfə demişik ki, bura verin marşrutu. Hə, hə, düzələcək, hə,
3 ildir, 5 ildir heç bir nəticə yoxdur. Yollarımız da bərbad vəziyyətdədir. Nə kanalizasiya sistemi yoxdur, nə yol hamısı qış olsun, sabahlar burada palçıq əlindən gəzmək olmur, sürüşürük, nə bilim, ayaqlarımız batır, yıxılır, hətta dəfələrlə elə olub yıxılmışam burada. Gəlib baxmalar bu yolda. Orada qaz xətti var, yoxdur, amma arka yoxdur. Oradan keçməyə. Ki, yəni, oradan istifadə eləyəndə o yoldan hamısı belə adlayıb keçirik üzərindən. Burada qaz xəttində arkada yoxdur, piyada keçidi, yəni, keçməyə. Ancaq alternativ yollardan istifadə eləyirik, belə, yəni, çox bərbad vəziyyətdə. Yaşayış üçün çox əlverişsiz bir şəraitdir. Heçsin, kanalizasiya sistemimiz budur. Yollar belə. Öz hələ əhali biraz, hərə biraz var. Nəsə tökür daşdan başdan.